Azərbaycanın bölgələrində aqrar məşğulluğun artırılması layihəsi uğurla həyata keçirilir. Amal layihəsinə qoşulan 300 gənc təlimlərə qoşulmaq imkanı əldə edib. Azərbaycanda 1000-ə yaxın gənc aqrar məşğulluğun artırılması layihəsində iştirak edib. Onlardan 300-ü ilkin seçimdən uğurla keçib və təlimlərə qoşulmaq imkanı qazanıb. Bunu Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Kredit və İnkişaf Agentliyinin sədri Mirzə Əliyev deyib. Onun sözlərinə görə gənclərin seçimi xüsusi kriteriyalara uyğun həyata keçirilib. Seçimdə əsas diqqət onların kənd yerlərində yaşaması kənd təsərrüfatına olan marağına yönləndirilib. Mirzə Əliyevin sözlərinə görə gənclər mikro sahibkar kimi formalaşacaq. Onlara təsərrüfatlarını formalaşdırmaq, maddi-texniki bazanın yaradılması üçün 2000 manatdan başlayaraq maliyyə vəsaiti veriləcək. Bununla yanaşı, gənclərin innovativ ideyalarının reallaşdırılması üçün gələcəkdə qrantlar verilməsi də nəzərdə tutulur. Layihənin əsas məqsədi ondan ibarətdir ki, biz amalın simasında, yəni şərti olaraq amal adlandırdığımız gəncin simasında Azərbaycanın gələcək fermerini formalaşdıraq, nümunəvi gələcək fermer siması hazırlayaq. Əsas məqsədimiz odur ki, gənclərin kənd yerlərindən şəhərə köçməkləri məcburiyyətdən, yəni işsizlik məcburiyyətindən və yaxud belə deyək, sosial rifah çətinliyindən olmasın, onların istəyinə və seçiminə çevrilmiş bir məsələ olsun. Tədbirdə iştirak edən Kənd Təsərrüfatı Nazirinin müavini İlhamə Qədimova bildirib ki, Amal layihəsi Kənd Təsərrüfatı sayəsində gəncləri dəstəkləyən, Azərbaycanın bölgələrində həyata keçirilən ilk təşəbbüsdür. Onun sözlərinə görə, layihənin məqsədi kəndlərdə yaşayan gənclər arasında sahibkarlıq mədəniyyətinin təşviqi ilə məşğulluq imkanlarının artırılmasıdır. Nazir müavini bildirib ki, bu layihə çərçivəsində Azərbaycanda gənc fermerlər hərəkatının əsası qoyulmuş olacaq. Cənab Prezidentin də bildiyiniz kimi müəyyən elədiyi əsas istiqamətlərdən gənclərlə bağlı məşğulluğun artırılması, onlarla iş imkanları, məşğulluğun yaradılması prioritetlərdən biridir və Amal layihəsi də bu məqsədlə həyata keçirmiş olacaq və ümid edirik ki, nəticələri də sizinlə buradan o müsbət nəticələri paylaşmış olacaq. Nazir müavini bildirib ki, amalçı olaraq bölgələrdəki gənclərə təşkilatlanma və mobilizasiya işində dəstək veriləcək. Bizneslərin inkişafı və istehsal prosesinin düzgün təşkil edilməsi istiqamətində peşəkar təlimlər keçiriləcək. Kredit və qrantlar təklif olunacaq. Bununla yanaşı, hazır məhsulların bazara çıxarılmasına da dəstək veriləcək. Orxan Mədəlov, Fuad Bayramov, CBC.